Strateji əhəmiyyətə malik olan avtomobil və dəmir yollarının keçdiyi Şərqi Zəngəzur iqtisadi rayonuna daxil olan Zəngilanda tikilən beynəlxalq havalimanı böyük əhəmiyyət taşıyır. Avqust ayında istifadəyə verilməsi nəzərdə tutulan havalimanında hazırda tikinti işləri davam etdirilir. Ən ağır sərnişin və yük təyyarələri havalimanına eniş edə və qalxa biləcək. Zəngilan Beynəlxalq Havalimanı iki mərhələdə istismara veriləcək. İlk olaraq, uçuş enmə zolağı və hava gəmilərinin idarə etmə aeronavigasiya qülləsinin iyulda istifadəyə verilməsi nəzərdə tutulur. Havalimanı saatdə 200 sərnişin üçün nəzərdə tutulub və perronda 8 ədəd hava gəmisinin dayanması mümkün olacaq. Uçuş kütləsi 400 tona qədər olan sərnişin və yük təyyarələrini qəbul edə biləcək. İkinci mərhələdə, yəni avqust ayının sonuna, sentyabrın əvvəlinə Beynəlxalq Havalimanı tamamilə istifadəyə veriləcək. İyun ayında eyni zamanda hava hərəkətinin təşkil üçün nəzərdə tutulan qüllə binası tikilib. Tikinti işləri 100% bitibdir. Hal-hazırda daxildə bəzək işləri və elektrik mexanik işlərinin inşası, quraşdırılması həyata keçirilir. Hazırda dam örtüyünün bağlanması işləri həyata keçirilir. Bu işin artıq 80% yerinə yetirilib. Yaxın zamanlarda tamamlanması da nəzərdə tutulur. Paralel olarak havalimanının elektrik enerjisi ile təminatı için uzunluğu 10 km olan 35 kV amper hava xətti çekilib, gücü 1000 kV amper olan transformator yarımstansiyası quraşdırılıb. Vasitəsiz elektrik enerjisi için əlavə olarak gücü 1000 kV amper olan generator alınarak əraziyə getirilib. Havalimanının istəyi təchizatı için qazanxana binası da inşa olunub. Su ile təchiz olunması için dərinliyi 250 metr olan artezyan quyusu qazılarak istifadəyə verilib. Türkiye, Almanya, İtalya istehsalı olan avadanlıqlar da alınıb. Hal-hazırda terminal binasının daxilində elektrik, mexanik, arakəsmə divarları memari işləri görülür. Uçuş enmə zorlağının gecə saatlarında uçuşların təmin olunması için transformator binalarının tikintisi yerinə yetirilir və iyun ayında tamamlanarak istifadəyə verilməsi planlaşdırılır. Avadanlıqlar, mal materiallar ərazidədir. Yalnız və yalnız quraşdırma işlər qalıbdır. Uçuş kütləsi 400 ton olan həm sərnişin təyyarəsi və yük təyyarələrinin qəbulu mümkündür. Hava hərəkətinin təşkili üçün nəzərdə tutulan qüllə binası tikilib və daxilində elektrik mexanik işləri yerinə yetirilir. Eyni zamanda uçuş enmə zolağında hazırda 2 km uzunluğunda və 45 metr enində iri fraksiyalı asfalt örtüyü çəkilib və işlər davam etdirilir. Aeronavigasiya avadanlıqları üçün nəzərdə tutulan radar qurğusu binasında montaj işləri tamamlanıb. Hazırda aeronavigasiya qurğuları arasında elektrik və rabitə xəttinin çəkilməsi prosesi yerinə yetirilir. Mirələkbər Hüseynov, Zəngilan.